Xanım, mən təzahürat olmuşam. Bəli. Əzəm bəy, zuhur, axıyanda müşkülüyü besə qubarışım vardı. Getdim bir qubarış götürünə, aferimi gətirədi. Bəli. Aferin yedim, əştəf mili. İndi axıyanda onun yerə sağqızın qarşıya madə ötürü, bu üçün göynəmənə yiyə bilirəm, aferimi gətirib. Bir daha vaxt yiyem aferini. Bir də istirəsim çox olur. Bəli. Sualınız var, canım. Bəli. Aspirin ki biz açıq əməldən sonra veririk. Bəli. Ona xadirdir ki, bu peyvəndi damarlar ki, ürəyə peyvənd vurulurlar. Bunlar da ehtimalin ki, laxtalanarlar, tromboz tutuqları vardır. Bəli. Ona xatir biz səyiliriz ki, o davarlardan ki, o dərmanlardan ki, o plaketləri qoymur bir-birə yapışarlar və tromboz təşkil tapı, onlardan istifadə edirik. Onlardan aspirin, Plavix və ayrı davalar ki, bu dəstələrdən vardırlar ki, mümkündür. Biz hər mərizə bər əsas o şəraiti ki, vardır hər xəstəyə ondan təcviz edirik. Bəzi zamanlar mümkündür birinin mədəsində ya ürəyində ayrı bir müşkilat problemlər olsun ki, ehtimalin ki, məsələn, xunrizlik icad olsun. Qanama olsun, çoxalır. Qanamanın ehtimalını çoxaldır. Ona xatir biz bəzi vaxtlar təcrüb veririk ki, məsələn, o davalar ki, az tər zərəri olsun, onlardan istifadə edir. Məsələn, nə davalar, Cəmdəkdir? Aspirin xətər o xunrizliyi məxsusən onlar ki, mədələrində müşkil vardır, problem vardır, çoxaldır. Qanama riskini çoxaldır. Bəli. Plavix və obsi dəstə ki, bu dəstələrdəndir, mümkündür o riski, o xətəri daha az alsın, az tər olsun. Mümkündür o mütəxəssisi qubarışın məşvərəti ilə, mümkündür məsələn, əgər o xunrizlik ya o qanalmaq fəal olmasa, bir-iki həftədən sonra ayrı davalara bilələrinə başlamaq olar. Bəli, inşallah. Bəs buyurdunuz ki, onun yerinə Plavix məsələn bir nümunədir, amma yenə də öz başına olmaz. Xeyr, həkimin... öz başına olmaz, bu hətmən gələ bəli. O qubarış döhtürün məşvərəti ilə. Bəli. Bu hətmən də gələ buna təvəccüh olar ki, biz açıq əməldən sonra hətmən gələ bir dava bəli. Ki, qanı duruldur və o plaketləri qoymur bir-birinə yapışarlar, ondan istifadə edək. Və gələndə mümkündür o damarlar mücəddət trombosu ola və müşkil yaradır.